Prosto o qorxu var idi onlarda. Ona görə bizim kəndə bata bilmirdilər. Heç bizi çıxarda da bilmirdilər. Amma bizi o zəlzələ olmasaydı, Xocalıdan pis günə qoyacaqdılar. Dəhşətli bir şey. Biz Ermənistan ilə yerindəyikdir, lap dərinlikdə. Sən təsəvvür elə, Qazaxdan oraya 2-3 saat yoldur, Yerevandan da oraya 2-3 saat yoldur. Tam ortadayıq, mərkəzdə. Çox dərinlikdəyik biz. Bizim çıxış yolumuz yox idi. Heç yerə çıxış yolumuz yox idi. Bütün dörd tərəfimiz, hər tərəf. Hansı dağa geçsək, hansı bizim tərəfimiz. Çox keçir. Əyalı təhsil vardı. İndi uşaqlar hazırlığa gedir. Kənddə hazırlıq var idi. Valla mən belə götürəndə görürüm, kəndimizin ən pisdə oxuyanı buranın ən yaxşı oxuyanı kimidir. Bizim kənd o qədər yaxşı oxuyanları da yaxşı idi. Müəllimlərimiz çox gözəl müəllim idi. Şəxsən mənim özümün müəllimlərim 1-ci sinifdən 10-cu sinifə qədər bizə dərs deyən müəllimlərin hamısı çox gözəl savaddır. Ümumi kəndimizdə 40-45 müəllim vardı. Yəni onun heç biri deyə bilməsən ki, bu savadsız, o savaddadır. Hamısı bir-birindən savaddıydı. Mənim 1-ci sinif müəllimim oldu, Sadıq müəllim, Allah rəhmət eləsin. Sarı bəy müəllim. Onlar olubdur. Məhərrəm müəllim. Nəsib o Məhərrəm. Onlar mənim 1-ci sinifdən 4-cü sinifə kimi müəllimlərim olubdur. Ondan sonra 5-ci sinifdə bizə Həsənov əsgər, cavan əsgər deyirlər. O dərs deyirdi. Başqalar da dərs deyir. Amma indi yadımda qalan onlardı da. Sonra, nə bilim, Paşayev Məhərrəm deyir, təbiəşünaslıq deyir, bizə dil ədəbiyyat müəllimini deyir, Nəsib müəllim deyir, Mustafayev Nəsib. Oradan riyazət müəllimimiz, Mamit müəllim olub, Rövşənov Mamit. Daha o Rövşənovun dil adı bütün kənd yox, şəhər yox, rayon yox, nəm haralarda dildə əzbər olubdur. Mamit müəllim deyəndə biz tir-tir əsirdik. Belə müəllimlərimiz olubdur. Rus dili müəllimimiz olubdur, İsmixan müəllim, Sadıq müəllim, Allah Sadıq müəllimə də rəhmət eləsin. Bütün ölən müəllimlərimizə Allah rəhmət eləsin. Tarix müəllimimiz olub, Daşdəmirov Əli. Mənim tarix müəllimi yenə olub, Dilqan müəllim, Nəsibov Dilqan. Özü də məktəb direktoru olub. Sonra axırda, mən məktəb azad tutarandan sonra o safxoz direktoru olubdur. Mənim 10-cu sinif, 9-10-cu sinifdə müəllimim olubdur, Solmaz müəllimə. Çox nazlı xanım idi, çox. Həm də gözəl müəllim idi, Allah can sağlığı versin, o yaşayır. Riyaziyyat müəllimimiz olub Həsən müəllim. Məhrəmov Həsən. Oradan fizika müəllimimiz olubdu Mustafayev Mamit. Ona Alıoğlu Mamit deyirdilər, Nəsim müəllimdən qardaşı idi. O da çox yaxşı müəllim idi, çox sabahlı müəllim idi, Muğumun atası idi. Özcə... Yenə də rus dili müəllimimiz olub, İsmixan müəllim, İsmixan müəllim, o da sağdır. Allah can sağlığı versin. Kimya müəllimimiz olub, Ağabey müəllim. Biologiya müəllimimiz olub, Lətif müəllim. Yəni, ölənləri Allah rəhmət eləsin. Qalanları Allah can sağlığı versin. Gözəl müəllimlərimiz olub, çox savadlı müəllimlərimiz olub. Valla, uşaqlar da hər... Cəmi bizlərdə hər il iki sinif buraxırdı. İki ya üç. Bir kənddən də bizim. Orada da hər sinifdən də 30 uşaq olurdu. 90-100 uşaq buraxırdı hər il. Yəni, güya ki, o zaman biraz belə dalaşqan olublar. Bizə həmi qacar deyirdilər, həmi qanlı qursal deyirdilər. Saral kəndi vardı, onlar bizə qacarlar deyirdi. Dalaşqan olublar deyirlər də güya. Amma mən valla elə bir dalaşqanlıq görməmişəm, amma çox mərtlik görmüşəm kəndimizin uşaqlarında. Həqiqi, belə çox mərt, qeyrətli. Elə igidlərimiz olubdu ki, valla onlar gəldi burada 1-ci Qarabağ müharibəsində də, 2-ci Qarabağ müharibəsində də. Onlar necə iştirak elədilər, necə vuruşdular, şəhid oldular, yaralandılar. 2-ci Qarabağ müharibəsində şəhidimiz də oldu. Bu 1-ci Qarabağ müharibəsində, dəqiq bilmirəm ki, adımda deyil, neçə dənə olub, amma olubdu. Bir dənə də işçinimiz olub, hələ də tapılmadı. Birincidə. Məsələn, mənim yoldaşım yaralandı, Abbasov Rahim, özü qazidir, veterandır. Çox oldu elə. 2-ci Qarabağ müharibəsində də 4 dənə şəhidimiz olur. Onun elə ikisi, biri mənim daimin nəvəsidir, biri əmin nəvəsidir. O ikisi də elimin günümün balasıdır. Yenə də bizim fərqi yoxdur. Yenə mənim kəndimin uşaqlarıdır, qursalımın uşaqlarıdır. Yaralanan da olubdur. Çox getdilər, iştirak eləyənlər çox idi. Belə həqiqi də çox mərd uşaqlarımız var, çox.
bizim kənd kimi mərd. Yəni Saral da yaxşı, Saralın da uşaqları var. Görürük, televizorda da görürük. Onlar da yaxşı mərd hərəkət ediblər, onlar da vuruşublar. El oğlanın birinə prezidentimiz sağ olsun, ona rütbə verdi. Saralda olan uşağın birinə, oğlanın birinə rütbə verdi. Polkovnikdir, nə bilmirəm nəsə. Elə çoxdur. Vabşı o zonadan gələn uşaqların, nə bilim, elə bil qanları coşur. Müharibə deyəndə onların qanı coşur. Şeylə gedək vuruşaq, gedək belə eləyək. Çünki biz də istəyirik vətənimiz alıq, biz də istəyirik torpağımıza gedək. Ən azından yaşamağa getməsək də, bir gedək ölülərimizin bir qəbrini ziyarət eləyək. Mən məsələ istəyərəm, öz atamın gedim qəbrini ziyarət eləyək, bir onun torpağını qarşısın. İndi əgər qəbr sənlik durmasa da, ən azından bir o torpaq durur. O torpağı ziyarət eləyə bilərik. Qismət Allah, Allah prezidentimizə can sağlığı versin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Elimiz, günümüz, vətənimiz sağ olsun. İnşallah, inşallah biz də gedərik o qərbazarda. Sual kəndinin buraxları, bulaq çox idi. Bizim kənd bulaqsız deyil. Yəni bizim kənddən sudan biz çoruq çəkməmişik. Mən burada Azərbaycanda belə baxıram, sudan da çoruq çoxdur. Biz də burada sudan çoruq heç vaxt olmuyor. Kəndimizin deməli hər adamın qapısında bir bulağımız var idi. Hər adamın qapısında bir bulaq var idi. Ümumi də kənddə var idi. Bəstinin bulağı deyirdilər. Qara bulaq deyirdilər. Bəyəx dedim də Məhəmmədin bulağı, qədim müəllimin bulağı. Dağlarda var idi. Səməndin bulağı. Qara bulaq valla, indi onu bilmirəm, onun qara suyu olurdu. Suyun özü qara su olurdu. Elə bil qışda isti olurdu, yayda buz kimi olurdu. Həmin o suda mənim atam gibi qapısında da var idi. İndi sonra işidirəm ki, deməli o su qara su olurdu. Həmin təmiz su olub, adına qara su deyirlər. Yəni o su qışda əlini vurursan, elə bilsən istidir, normaldir. Amma yayda onun bir kruşkasını içə bilmirdin. Yəni kəndin suları elə idi. Çox qəşək sular olurdu. Qarımız olur. Əvvəl bizim köhnə klubumuz var idi. Lap köhnə. Mən onda uşaq idim. Orada mən uşaq olanda, balaca uşaq olanda bacılarımla qardaşım mənə də aparıblar tamaşalara. Tamaşa verirdilər. Çox köhnə idi. Çox. Təmiz köhnə idi. Çürdü. Sonra bizim qəşək 2 mərtəbəli klub tikdilər. Böyük. Mən bilmirəm, bizim o kəndə nəyə görə bizə qəşək qurub, 7 korpuslu məktəb, nəyə görə tikirdilər, o mənə çatmır hələ. Hələ də fikirləşirəm. Axı bu ermənilər bu türkləri sevmirdi. Onu yəqin tikirlərmişdi, biz oradan çıxardılar, özləri sahib olurlar. O niyyətlə tikirlər yəqin. Çünki bizim kəndin məktəbi, elə bir deyirdilər, Moskvanın hansı institutunsa da bir filalını tikiblər orada bizim məktəbi. Elə bir böyük məktəb idi. Klubumuz da çox böyük idi. Klubda hər şey var idi. İdman yeri var idi. Çuno teatr yeri var idi. Toy eləməyə böyük bir zalı var idi. Hətta o klubun altında böyük bir büfeti var idi. Nə bilim mən? Hər cür şərait var idi. Çox yaxşı kitabxanası var idi. Məsələ, safxoz direktoru oturardı, kənd soveti oturardı. Hesablar oturardı, bütün yani işçilərin hamısı klubda yerləşirdi. Hətta poşt orada idi. Çox böyük klub idi. Sonra bizim kəndə gətdilər, ateist idilər telefon çəkdirməyə. Yani kəndə telefon çəksinlər. Bilmirəm də, indi mən hələ düşünürəm, onda da mən uşaq idim. O qədər dərc eləmirdim. O məktəbi də, məktəbdə də mənim atam işləyirdi. 5 il o məktəbi tikiblər, 5 ilə. Çox böyük məktəb idi, düz bizim evin yanında idi. Sonra zəlzələdə o məktəb elə belə uçdu, sonra ermənilər deyir, oraya lağım qoydu, diri partlatdılar. Ki, yəni türkçülər bunun altı, onun bazı imiş, hərbi bazı. Ki, burada silah milah eləyərlər, nəsə minazat qoyarlar, partladılar, bizi qırarlar. Yoxsa məktəb deyir, tam uçmamışdı. Lağımı qoydular, deyir, diricə partlatdılar o məktəbi. Çox böyük məktəb idi, belə gözəl bir məktəb idi. İnstitut, elə bir təsəvvür elə institut. İnstituta bənzər bir məktəb idi, bax eləncə idi. Biz məktəbə gedəndə bütün ayaqqabımızı, paltomuzu, jaketimizi, hamısını çıxardardıq, hərənin adı, elini, şikafı var idi, oraya yığardıq. Məktəbə aid, ayağımıza damaşlıq geyinərdik, sinifə, məktəbin içində elə gedərdik. İçinin atapleniyası, içinin kimya otağının, məsələ, kimya aid olan
eşyası var idi.